Azərbaycanda gündəlik koronavirusa yoluxmanın 300'ü keçməsi karantin rejiminin sərtləşdiriləcəyi ilə bağlı söz-söhbət yaradıb. Bəzi kütləvi informasiya vasitələri bildirirlər ki, mart ayının 19-undan sonra 2 həftəlik sərt karantin rejiminə keçiləcək. Mövzu ilə bağlı tibb üzrə fəlsəfə doktoru Vasif İsmailin fikirləri öyrənilib. Bayram günləri yoluxmanın artmaması üçün operativ qərargahın qoyduğu qaydalara əməl etmək lazımdır. Sosial məsafənin qorunmaması yoluxmanın sayını yenidən artıra bilər. Təbii ki, yoluxma artarsa yenidən sərt karantin tətbiq olunacaq. Düşünürəm ki, operativ qərargah mövcud vəziyyəti analiz edib düzgün qərarlar verəcək. Hər bir kəs məsuliyyətlə qaydalara əməl etməyə borcludur. Əks təqdirdə bizi ən azı 2 həftəlik sərt karantin gözləyə bilər deyə doktor vurğulayıb.